Sosial şəbəkələrin gündəminə düşən Nəcibə Fərmanova 28 il sonra Şuşaya girən ilk Azərbaycanlı qadın kimi yaddaşlarda qaldı. Biqaz xəbər verir ki, Nəcibə xanımla əlaqə saxlanıldı və o Şuşaya daxil olan ilk Azərbaycanlı xanım kimi hisslərini belə ifadə etdi. Bu hissləri təsvir etmək mümkün deyil. Mən elə bilirdim ki, ürəyim köksündən çıxıb çöldə döyünür. Onu yaşamaq lazımdır. Çox qəribə hisslərdir. Təsəvvür eləməzdim ki, bu hissləri o dərəcədə keçirə bilərəm.